Mən 30'a qədər adamla birlikdə qapını döyməkdən, çığırmaqdan əldən düşüb bir küncə oturdum. Çarəsizliyimi indi başa düşdüm. Heç nəyə gücümün çatmadığını indi anladım. Halbuki Gülcahanım yanımda özümü güclü hiss etmiş, ona havadar olacağıma özümü inandırmışdım. Bu gücü biraz da Gülcahandan alırdım deyəsən Gülcahandan ayrılandan sonra sanki ermənilərin əlində girov olduğumu indi hiss etdim. Onu bir daha görməmək qorxusu, o məsum gözlərini görə bilməmək dəhşəti məni qucaqlayaraq başını sinəmə qoyan zaman saçlarını qoxulaya bilməmək həsrəti sanki ikinci dəfə atamı itirmək qorxusuna bərabər idi. Anamın ölümü o qədər ani olmuşdu ki, narxoz verilmiş insan kimi heç nədən xəbərim olmamışdı. Amma atam öləndə universitetə bir ay idi ki, qəbul olmuşdum. Atamın da ən böyük arzularından idi. Mənim ali təhsilli olmağım. O bunun üçün əlindən gələn etmişdi. Universitetə də ilk dəfə atamla getmişdim. Onun yanında universitet koridorlarını qürurla addımlayır, gələcəyimin qurulması üçün heç bir əngəl görmürdüm. O da mənimlə fəxr edirdi. Mənə siyasi tarix fənnindən iki yazan müəllimlə axıra qədər mübarizə apardı. Rektorun qəbuluna qədər getdi. İmtihanın yenidən keçirilməsini tələb etdi və buna da nail oldu. Mən də onun başını uca etdim. İkinci dəfə iki aldığım imtihandan beş aldım. Atam bunu hər gələnə danışır, bir özündən deyəndə beş də məndən deyirdi. Birinci dəfə kəsiləndə mən elə bilmişdim, universitetə qəbul ola bilmədim. Kəndə qaydanda, qala dərəsində mənim tək savadlı qızın olmadığını düşünən anama baş ucalığı gətirə bilmədim. Amma atamın arxamda durması, axıra qədər mənim hüquqlarımı müdafiə etməsi mənə ikinci cəhdimdə ali məktəbə qəbul olmaq həyəcanını yaşatdı. Həmin an bütün problemlərin bitdiyini hesab etmişdim. Arxamda dağ kimi dayanan atamla fəxr etmişdim. Balaca uşaqlar kimi atamı dünyanın ən ağıllı, ən güclü adamı hesab etmişdim. Atalı keçirdiyim bir aylıq tələbə həyatı ərzində heç bir problem yaşamamışdım. Qa deyəndə ət, qu deyəndə suyum yanımda olurdu. Amma onun qəfil ölümü məni yaman sarsıtmışdı. Hətta anam razılıq versəydi, universiteti buraxıb evimizə, ata ocağıma qayıtmaq istəyirdim. Yetim qızım oxumaqla nə işi deyə hərdən özümlə qalanda özümü danlayırdım. Qanadı sınmış quş kimi, hardan əsməsi bəlli olmayan küləkdən, kol dibindən nə vaxt çıxacağı bəlli olmayan yırtıcı pişikdən qorxurdum. Çarəsizlikdən qorxurdum, yalnızlıqdan qorxurdum, tənhalıqdan qorxurdum, kimsəsizlikdən qorxurdum. Atam da min əzabla kimsəsiz böyüyüb başa çatmışdı. O yetim uşağın çəkdiklərindən o qədər danışmışdı ki, mən artıq yetimliyi yaşamış kimi olmuşdum. Bir daha yetim olmaq istəmirdim. Bir tərəfdən bağlayan Allah, bir tərəfdən açar deyən nənəmin müdrik ifadəsi o vaxtda Ramilə tanışlığımda öz təsdiqini tapmışdı. İndi də yalnız Ramilin varlığı mənə təsəlli verirdi. Ləkələnmiş, zorlanmış, kiminsə artığı olduğumu bilə-bilə yenə də Ramilə olan sevgimə zərrə qədər də olsun zərər gəlməmişdi. Hələ də ümid edirdim ki, hər şey bitəcək, Ramil məni başa düşəcək, bu olanları unutmağım üçün mənə yardım edəcəkdi. Bütün bunları düşündüyüm zaman sanki Ramillə danışdığımı hiss edirdim. Bunların hamısı yaşatmaq üçün verilən təsəllidən başqa bir şey deyildi. Həmin anda məni dünyalar qədər sevən Ramilə möhtac hiss etdim özümü. Ona sarılmağa, ona sığınmağa, onun qoynunda özümü dünyanın ən bəxtəvəri hesab etməyə çox ehtiyacım var idi. Kaş ki, yenə o illər olaydı. Bütün bu düşüncələrim qədim dayının qəlpə yarasından ağrılar içində iniltisi ilə müşayiət edilirdi. Gürovları dəyişən zaman qədim dayını yaralı olmasına baxmayaraq nədənsə dəyişmədilər. Qədim dayı bunun səbəbini onun xan kəndində sözü keçən imkanlı bir adam kimi tanınması ilə izah etdi. Sən demə qədim dayı çoxlu yüksək vəzifələrdə işləyib, istər ermənilər, istərsə azərbaycanlılar tərəfindən hörmət qazanmışdı. Sadə, mehriban, qayğıkeş olması ilə bərabər çox da cüssəli və ciddi bir kişi idi.
Qədim dayı bizimlə olduğu 45 gün müddətində daima bizə dəstək olur, verilən işgəncələrə əzimlə dözürdü. Sanki bir liderə çevrilmişdi, hər şeyi ona məsləhət edir, dedikləri ilə oturub dururduq. Bəlkə də o olmasaydı sonradan qaytarılan girovların əksəriyyəti öldürülmüşdü. O həmişə səbirli olmağı tapşırır, keçmiş günlərdən danışaraq bizi ovundurmağa çalışırdı. Zirzəminin qapısını açıb bağlayan erməni əskəri Venix qədim dayını tanımışdı. Qədim dayıya erməni dilində nəsə dedi. Qədim dayı da ona cavab verdi. Bu hadisə qədim dayını ölümdən xilas etmişdi. O, astaca ona demişdi ki, vəzifədə olan ermənilərdən tanışı dostu varsa, adını desin ki, ona xəbər çatdırsınlar. O vaxtı xan kəndi qayısının rəisi Şamik qədim dayının yaxın dostu olmuşdur. Qədim dayı da onun adını vermiş, ona xəbər vermələrini istəmişdi. Səhəri həmin Şamik qədim dayını görməyə gəldi. O qədim dayını qan içində görəndə insan kimi qəlbinin ağrıdığı gözlərindən hiss olundu. Amma bunu gizlətməyə çalışdı. Aşağı çömbəlib onun əlindən tutdu. Biz dost idik, təəssüflər olsun ki, indi düşməni deyib, başqa heç bir söz demədən getdi. Mən o zaman qədim dayının Azərbaycanlı kişisi olması ilə fəxr etdim. Bir kəlmə belə demədi. Bəlkə də Şamik qədim dayının ona yalvarmasını, alçalmasını, onu buradan qurtarmasını istəyirdi. Amma qədim dayı heç nə demədi, ağrılarını da yaddan çıxartmışdı. Arxasınca soyuqqanlıqla baxdı. Əvvəllər dostluq etməsinə görə özünü sövmədi də, danlamadı da, deyinmədi də. Beləcə olacağını gözləyirdi. Sanki, çünki o erməni idi, atalar yaxşı deyib ki, ot öz kökü üstündə bitər. İtənə qədər yaxşılıq etsən də elə itliyində qalar. Amma axşama yaxın tamam başqa bir şeyin şahidi olduq. Erməninin hər şey etdiyinə inanar, buna inanmazdıq. Lakin şahid olduq. Bir həkim gəldi, cavan bir oğlan idi. Hiss olunurdu. Universiteti yenicə bitirib, içəri girən kimi erməni dilində asta səslə dedi. Qədim Abbasov kimdir? Mənəm deyə qədim dayı erməni dilində cavab verdi. Qarabağda yaşayan ermənilərin əksəriyyəti Azərbaycan dilini, Azərbaycanlıların da əksəriyyəti erməni dilində bilirdi. Səni əməliyyat etməliyik deyib qədim dayını zirzəminin sonundakı otağa aparmalarını əskərlərə tapşırdı. Öz də ora keçdi. O qədim dayını cərrahiyyə əməliyyat etdi, amma bu işlər də vəhşicəsini etdilər. Qədim dayını əməliyyatdan sonra yenə bizim yanımıza gətirdilər, qarnından qəlpə çıxarmışdılar. Bir gün özündə olmadı. Həkim gedəndə əskərlərə demişdi ki, bu dərmanları verərsiniz içsin. Amma həkim gedəndən sonra əskərlər dərmanları yerə atıb ayaqları ilə əzdilər. Üstünə örtməyə belə bir şey verməmişdilər. Biz üstümüzdə olanlardan onun altını üstünə sərdik. Qədim dayı özünə gələndə danışdı ki, həkim narkoz və ya keytmək üçün dərman vermək istəsə də əskərlər ona imkan verməmişdilər. Bunun əvəzində əllərini, ayaqlarını stola bağlamış, səs salmaması üçün isə ağzına taxta parçası qoymuşdular. Samirə ermənilərə qarğış tökə-tökə qədim dayıdan soruşdu. Qədim dayı, bu gərdəni sınmışlar nə yaxşı səni əməliyyat etdilər. Bala, yaxşılıq heç vaxt itmir. Nə olsun ki, ermənidir, bu həkimi Şamik göndərib. Bizim Şamiklə ailəvi yaxınlığımız olub. Nə bildin, ay dayı, bu itlər adama yaxşılıq edər, bəlkə nə isə məqsədləri var. Yox, ay qızım, bu Vladik idi, Şamikin oğlu. Uşaqlıqda onun dizimin üstündə çox oynatmışam, o da məni tanıdı. Amma tanınmazlığa vurdu. Atası yəqin ki, işini itirməmək üçün tanışlıq verməyib. Sonradan bu Vladik 3-4 gündən sonra bir dəfə də gəlmişdi. Yenə ciddi-ciddi gəldi, özünü qədim dayını tanımayırmış kimi apardı. Qədim dayıya gizlin olaraq çantasında bir sok da gətirmişdi. Qədim dayı öz xasiyyətinə uyğun olaraq o soku tək içmədi. Zorla da olsa hamımıza bir qurtumluq içirdi. Çünki bizə 3 gündən bir yarım stəkan su verirdilər. Qədim dayını əməliyyat edən günü bizim illərlə görəcəyimiz işin bir növ təməli qoyuldu. Əslində təməli bizim evimizdə anamı öldürəndən sonra qoyulmuşdu. Həmin axşam içmiş, qarnı yoğun erməni dığaları bizim qaldığımız zirzəmiyə gəldilər. Hiss olunurdu ki, rütbəcə yüksək sabitlər idi. Aralarında milis forması geyinlər də var idi. Onlar kişiləri döyür, bizim gözümüzün qarşısında onları mənən sındırırdılar. Yerə tüpürüb, yalamasını tələb edən erməniyə yaxşı bir şillə atan Çingizi ağzından güllələmişdilər.
Mən Samirəyə niyə şillə vurdu, kaş ki yumruqla vurardı, heç olmasa ağrısı çox olardı, dedim. Samirə biraz gözü açıq qız olduğundan bəzi şeyləri məndən yaxşı bilirdi. Dedi ki, sən bilmirsən məgər Azərbaycanlı kişisi heç vaxt kişiyə şillə atmaz, yalnız qadına şillə atar. Özü də özünü çox yaxşı kişi hesab edənlər bunu yalnız fahişəyə atar. Bunun üçün də alçaldıcı zərbə idi bu şillə. Çingiz yaxşı bilirdi ki, mənəvi zərbə cismani zərbədən daha ağırdır. Əgər bunu ermənilər başa düşərsə... Kişiləri döyüb incidəndən sonra qızları götürüb aparırdılar. Hər erməninin öz mahvardı. Əskərlər isə onların razılığı olarsa qızları aparırdılar. Həmin axşam məni də döyə-döyə zorla aparan Vaskanyan oldu. Bundan sonra mən yalnız Vaskanyana məxsus oldum. Onun fahişəsinə çevrildim. Əslində fahişə sözü bunu tam ifadə etmirdi. Dilimizdə bunu ifadə edəcək başqa söz olmadığı üçün belə adlandırırdıq özümüzü. Fahişələr könüllü olaraq bədənlərini satanlardır. Onların da zorlanmaya qarşı etirazları olur və qəbul etmirlər. Hətta nə olsun ki, fahişəlik edirik. Bu, o demək deyil ki, bizi təhqir etməlidirlər, deyir. Bizim isə işimiz zorlanmaq idi. Həmin axşam zalimliği ilə ad çıxaran Vaskanyanın payına düşmək mənim bəxtimə idi. Həmin Vaskanyan idi ki, bizi evimizdən çıxaranda məni əskərə tapşırmışdı. Beləliklə, axşamların gəlməsini istəmədən gözləyirdi. Qızlar isə kişilərimizi utandırmamaq üçün işlətməyə aparıldıqlarını deyirdi. Bəzən də ümid edirdik ki, ola bilsin gürovluqdan qurtulduq, yaşamağa üzümüz olsun. Amma hər şey aydın idi. Kişilər də bunu hiss edirdi. Amma Azərbaycanlı həyası bunu üzə vurmağa, xatırlamağa imkan vermirdi. Buna alışmağa borçluyduq. Qan içən düşmənin acizliyi. Dostu İbadın qəhrəmanlığı ilə bağlı Ramilin həmin günkü xatirələrindən əsl adı Montemil Konyan olan Avo Abşda doğulmuşdu. Peşəkar terrorçu kimi ad çıxarıb, terror təşkilatı Asalaya daxil olub. Sonradan onun hərbi qanadını yaradıb. Məşhur terrorçu Carlos Şakaldan dərs alıb. Dünyanın bir çox bölgəsində, o cümlədən Livanda, Yunanıstanda, İtaliyada törədilən terror aktlarında yaxından iştirak edib. Terror hədəfinə çevirdiyi şəxslər sırasında türk mənşəllər xüsusi yer alıb. 1985-ci ildə Parisdə qanunsuz silah və narkotik saxladığına görə 6 il müddətinə həbs cəzasına məhkum olub. Lakin erməni lobbisinin və digər himayədarlarının təsiri ilə vaxtından əvvəl həbsdən azad olunaraq Cənubi Yəmənə göndərilib. Daha sonra Qarabağ döyüşlərinə qatılan Melkonyanın əli yüzlərlə günahsız Azərbaycanlının qanına bulaşıb. Qaradağlı faciəsinin əsas müəlliflərindən biri məhz Melkonyandır. Bu kəndin ələ keçirilməsi zamanı girov götürülən xeyli sayda günahsız Azərbaycanlının qətlə yetirilməsində, o cümlədən başlarının kəsilməsində, üzərlərinə benzin tökülərək yandırılmasında, müxtəlif bədən əzalarının kəsilməsində bilavasitə iştirak edib, Xocalı soyqırımında günahsız insanları, qadınları, körpələri, qocaları ən ağla sığmaz vəhşiliklə qətlə yetirən ermənilər arasında yenə də xüsusilə fərqlənən məhz Melkonyan şərəfsiz idi. Əsas sevimli məşğuliyyətlərindən biri də girov götürülən Azərbaycanlılara ən amansız yollarla işgəncələr vermək, onları xüsusi qəddarlıqla qətlə yetirmək olub. Ermənistanda mifikləşdirilən Melkonyanla düşmən dövlətin keçmiş prezidenti, o vaxtlar isə Qarabağda Azərbaycanlılara qarşı hərbi separatizmin başında dayanan Robert Köçəryanla Serk Sarkisyan da birmənalı hesablaşırdı. Erməni işğalı və vəhşiliyinin əsas ideoloqlarından olan Zori Balayan isə bu beynəlxalq terrorçunun şərəfinə möhtəşəm təriflər yağdırır, ona həsr olunmuş şeirlər və publisistik məqalələr yazırdı. Bu amansız qatili erməni mətbuatı ən böyük erməni kimi fanatikcəsinə məth edirdilər. Qarabağ müharibəsində olmazın vəhşiliklər törədən, onlarla günahsız Azərbaycanlını qətlə yetirən Melkonyan rəhbərlik etdiyi hərbi hissənin daha çox Azərbaycan ərazisini işğal etməsinə mümkün qədər çox günahsız Azərbaycanlının qanının axıdılmasına xüsusi diqqət yetirirdi. Amma ona yad olan bu torpaqda başına nələr gələcəyindən də hələ xəbərsizdi. Yeni açılan gün gedişi və nəticəsi məlum olmayan savaş da vəd edirdi.
Başqa cür imkan da ola bilməzdi, çünki burada hər gün eyni keçirdi, günün əsas xüsusiyyəti isə nə qədər erməni məhv etməyin və ən başlıcası özünün sağ qalıb qalmamağı idi. Şəhidlərin xatirinə lövhəsinə vurduğu şəklini diqqətlə gözdən keçirdikdən sonra İBAD dəstəsi ilə birlikdə bu vaxta qədər qatıldığı döyüşlərin bəlkə də ən mühümünə, ən vacibinə yollanırdı. İBAD nə vaxtandır ki, bir arzu ilə yaşayırdı. Avonu məhv etmək, Avonu ələ keçirmək üçün indiyənə kimi düşmən arxasında soyuqda, qarda, yağışda, açsız vəziyyətdə həyata keçirilən kəşfiyyat əməliyyatları istənilən nəticəni verməmişdi. Bu dəfə isə Avo mütləq zərərsizləşdirilməli idi. Bu həm də Ağcabədinin Qiyamədinli kəndinin ermənilərin əlinə keçməsinin qarşısını ala biləcək mühüm bir hadisə, həm də yüzlərlə günahsız Azərbaycanlının intiqamının alınması demək idi. Ürəyində ya sənə verər Allah, ya mənə deyib qardaşlarının, bütün döyüşçü yoldaşlarının xeyr duası ilə gecənin zülmətində yola düşdü. Plan Avonu İBAD-ın erməni işğalı altına düşmüş doğma kəndi olan Oğanlıda zərərsizləşdirmək idi. Səhərə yaxın kəndə çatıb, əvvəlcədə müəyyənləşdirdikləri yerdə durdular. Axşama kimi gözləsələr də, hədəf hələ görünmürdü. İBAD hər qarşına əlinin içinə kimi bələd olduğu doğma kəndini gecə qaranlığında xeyli gəzdi. Bir vaxtlar sevinç, toy büsət səsləri ucalan kənddən indi heç bir əsər, əlamət qalmamışdı. Hər tərəfdə uçulmuş, yandırılmış evlər var idi. Ertəsi gündə hər şey təkrar olundu. İBAD yenə Avonu ələ keçirə bilmədən qaydacaqlarına yaman narahat idi. Doğma kəndindəki kəşfiyyatında üçüncü gün idi. Uzaqdan sarı rəngli OAZ maşını Muğanlı kəndinə doğru gəlirdi. Avonun isə 3 gündən bir tək başına sarı OAZ-da gəzərək postları, döyüş xəttini yoxlaması kəşfiyyatçılara məlum idi. Şübhə yox idi ki, OAZ-da gələn Avodur. Sürətlə onlara tərəf irəlləyən OAZ yoldakı dar keçiddə ilişib qaldı. Az keçmiş onun içindən bir nəfər düşərək piyada Muğanlıya doğru hərəkət etməyə başladı. Avonun hərəkət istiqamətini kəşfiyyatçı dəqiqliyi ilə hesablayan İBAD kəndin köhnə məktəb binasının yanında onunla üz-üzə gəldi. Bu qəfil görüşü İBAD nə qədər arzulamışdısa, Avo üçün də bu qarşılaşma bir o qədər gözlənilməz olmuşdu. Maddım-maddım İBAD-a baxan Avo Azərbaycanlı kəşfiyyatçılarının ermənilərin nəzarətində olan kəndə soxulması, günün günorta çağı onun qarşısını kəsmələrinə öz-özlüyündə hələ də inana bilmirdi. İBAD-ın silahı isə düz ona tuşlanmışdı. Artıq bir hərəkətin həyatına son qoyacağını yaxşı başa düşən Avo hələ də durduğu yerdə donub qalmışdı. İBAD ondan çinindəki avtomatı yerə tullamağı həm Azərbaycan, həm də rus dilində tələb etdi. Onu öldürməməsi üçün yalvarmağa başlayan, lakin qəfil hərəkətlə silahını işə salmaq istəyən Avonu İBAD-ın atdığı güllə sinəsindən yaraladı. Aldığı yaradan qıvrılan və geriyə dönən Avo yenə də avtomatını İBAD-a sarı tuşlamağa cəhd edirdi ki, ikinci güllə onu yerə sərdi. Ayağa qalxmağa cəhd edən Avo taqəti olmadığından dizləri üstə sürünməyə başladı. Xırıltı səsinin tonundan onu öldürməməsi üçün İBAD-a yalvardığı aydın hiss olunurdu. Girov götürdüyü Azərbaycanlıları aman vermədən əzaziliklə qətlə yetirən Azərbaycanlı başı kəsməsi ilə öyünən, qan tökməkdən həzz alan Avo indi qanının tökülməməsi üçün durmadan İBAD-a yalvarmaqda davam edirdi. Azərbaycanlı gəncə zillənən gözlərində bir məzlumluq, yazıqlıq oxunurdu. Bu vəziyyətdə isə İBAD-ın gözləri önündə Xocalı vəhşəti, Qaradağlı faciəsi canlanır, qulaqlarına zülümlə işgəncə ilə öldürülən körpələrin, qadınların, qocaların, uşaqların ahnaləsi, haykırtısı gəlirdi. Bu faciələrin baş verməsində rolu az olmayan, xaricdən Azərbaycana yalnız Azərbaycanlı qanı axıtmağa gələn Avoya aman yox idi. Qulaqlarında günahsız yerə öldürülən Azərbaycanlıların səsi cingildəyən, gözlərində süngüyə keçirilən baş dəriləri soyulan körpələr, uşaqlar, Xocalıda, Qaradağlıda yüzlərlə başı kəsilən insanlar
Canlanan İbad qisas yanğısı ilə cibindən çıxardığı bıçağı av onun boğazına çəkdi. 1993-cü ilin 12 iyunu Xocavəndin işğal altındakı Muğanlı kəndi gənc Azərbaycanlı kəşfiyyatçı və onun qarşısında ən böyük erməninin başsız bədəni qisas alınmışdı. Amma əsas qisas hələ qarşıdaydı. Düşmənin iğrənc ehtirası. O gecə həmin gecə idi ki, sonralar mənim əl qolumu sındıracaq, taqətimi alacaq, intihar etməyimə imkan verməyəcəkdi. Doğrudan da kişilərlə qadınlar arasında iradə baxımının böyük fərq var. Tarixdə heç vaxt qadınlara qazi olmağa icazə verilməyib. Bunun səbəbi kimi qadınların zəif, iradəsiz olmaları, qərarın verilməsinə öz hissləri ilə yanaşmaları göstərilirdi. O məni öz otağına gətirdi. Ora bizim qaldığımız binadan aralda idi. Hərbiçilərə məxsus binaya bənzəyirdi ki, iki otaqlı dağınıq vəziyyətdə olan bir mənzil idi. Divarda bir kişi şəkli var idi. Sonralar bunun Andranik olduğunu öyrəndim. Biri yataq otağı idi. Dəmir çarpayı və bir də stul var idi. Qonaq otağı üçün nəzərdə tutulan otaqda bir köhnə divan, stol və iki stul var idi. Stolun üstünü xəritə və araq butulkaları bəzəyirdi. İçəri girən kimi Vaskanyan məni yataq otağında itələdi və qapını bağladı. Donuz iyi verən otaq o qədər natəmiz görünürdü ki, bir həftəyə yaxın yorğan döşək görməyən, yatmaq üçün kürəyi yerə dəyməyən bir insanın belə oturmağa ürəyi gəlmirdi. Pəncərə dəmir barmaqlıqlarla örtülmüşdü. Mən 5-10 dəqiqə otaqda ayaq üstə durdum. Nə düşündüyümü heç indi də xatırlamıram. Bəlkə də heç nə düşünmürdüm. Düşünə bilmirdim, bacarmırdım düşünməyi, hər şeyi unutmuşdum. Artıq Ramil də yadıma düşmürdü. Xatırlayanda da unutmağa, ondan uzaq olmağa çalışırdım. Qapının açılması və onun mənə niyə soyunmamışsan sualı məni donub qaldığım yerdən bir addım geri çəkilməyə məcbur etdi. Məni çarpayıya itələrək üstümə atıldı. Qolumdan tutduğu zaman çox güclü olduğumu hiss etdim. Əynindən hərbi paltarını çıxartdı. Qarnı o qədər iyrənc görünürdü ki, boyunun hündürlüyü, qollarının güclü olması istənilən qadınla mübarizədə qalib gəlməsinə kifayət edirdi. Vaskanyan məni öpməyə başladı. Əllərimi bir əli ilə tutub tülkü ağzına oxşar ağzı ilə dodaqlarımı, sinəmi öpür bir əli ilə paltarımı soyundurmağa çalışırdı. Ağzından ürək bulandırıcı araq iyi gəlirdi. Fısıltısı isə insanı dəhşətə gətirirdi. Düzü üstümdə elə uzanmışdı, hərəkət etməyə heç bir imkanım yox idi. Sadəcə başımı o tərəf, bu tərəfə çevirir, dizlərimlə onu vurmağa çalışırdım. O isə sanki yırtıcı heyvan kimi əlində olan zəif ceyranı parçalamağa çalışırdı. O anda ceyranın gücü sadəcə gözlərinə və ürəyinə çatırdı. Mənim çırpınmağım, ağlamağım, qışqırmağım ona ləzzət verirdi. O durmadan məni vurur, dişləyirdi. Bir növ məni müqavimət göstərməyə sövq edirdi. Elə bil bilərəkdən işini uzadır, bitməsindən qorxurdu. Uzandıqca vəhşiləşir, gözləri qanla dolur, dana kimi böyürürdü. Sən bunlara alış, öyrən vəzifəni bil, türk qancığı. Bundan sonra mənim kefim istədiyi zaman bura gələcəksən, mənə qolluq edəcəksən, gör sənə nələr göstərəcəm. Sənin türk kişilərin sənə indiyənə qədər əl vurmayıblar ki, mənə xidmət edəsən, deyir, gücü çatdığı qədər ağır zərbələrlə şillə vurur, məqsədinə çatmağa tələsmirdi. Adətən insan bu cür vəziyyətdə kimisə köməyə çağırar, haray qoparar, amma mən o anda bir şey dərk edirdim ki, köməyə çağırılası heç kim yoxdur. Sözsüz ki, Allahı nəzərə almasaq, Allahı isə çağırmağa heç bir ehtiyac yox idi. Bizə öyrədildiyi kimi idisə, o bizi görürdü. Görməsə də eşidirdi, amma nə fayda. Nənəmlə mübahisələrimdə Tanrı niyə pis adamları günahlandırmır? Onlara imkan verir ki, həyatı istədikləri kimi yönəltsinlər, deyə onu hirsləndirirdim. Rəhmətlik nənəm sadiq müsəlman idi. Dinini və Allahını sevməyi və qorumağı həmişə bacarırdı. Yadıma gəlmir ki, nənəmin orucundan, namazından qaldığını görüm. Rəhmətlik bu sualımı çox sevdiyi atalar sözü ilə cavablandırırdı. Allahın barmağı yoxdur ki, soxub göz çıxarsın, gec edər, güc edər, o hər şeyi görür, hər şeyə qadirdir. Hətta nənəm danışırdı ki, 20 yanvar faciəsi baş verəndə bütün Naxçıvanlılar Nehrəmdəki İmamzadəyə yığışıb Allaha yalvarıblar.
Azərbaycanın üstünü alan qara buludları tez bir zamanda dağıtması üçün göz yaşı töküb ağlayıblar da. Tanrının tez bir zamanda erməniləri cəzalandıracağına çox əmin idi rəhmətlik nənəm. Onun düşüncəsinə görə Tanrı yalnız bizim idi, ermənilərin ya Tanrısı yox idi, ya da bizim Tanrı onları sevmirdi, ya da Tanrı yalnız yaxşılara sahib çıxırdı, pislərə isə şeytan başlıq edirdi. Belə olduqda isə bizlər, müsəlmanlar, yaxşı olduğumuz üçün Tanrı bizim idi, ermənilər isə payına şeytan düşürdü. Bu cür dayaz düşüncə ilə dünyanı, bəşəriyyəti dərk etməkdə bizi müəyyən qapalı sahədə saxlayırdı. Bunun üçün də ya Tanrının bizə olan münasibətini dəqiqləşdirə bilmirdik, ya biz Tanrıya qarşı münasibətimizi aydınlaşdıra bilmirdik. Tanrı isə həmişəki kimi bildiyini edirdi. Bu zülmü Allah bağışlamaz deyirdi yazıq nənəm. Şərqin müsəlmanların bəlkə də bəlalara düçar olmasının ilk səbəbi hər şeyi göyə, Tanrıya bağlamalar idi. Hər şeydə ondan gözləməsi idi. İstənilən müsəlman, istənilən problem qarşısında qaldıqda üzünü göyə tutur, ondan kömək istəyir. Bu isə insan beyninin tənbəlləşməsinə gətirib çıxarır. Tanrıya müraciət etmək, həlli ondan gözləmək ən asan yoldur. Lakin məntiqin gücü ilə problemin həlli daha çətin, daha mürəkkəbdir. O gecə mənim ömürlük ruhuma damğalanmış acı bir gecə oldu. Var gücümlə mübarizə aparmağa çalışsam da heç nə alınmırdı. Məndən qat-qat güclü olması istədiyi kimi rəftarına ən yaxşı yardımcı idi. Mənim alt paltarım da yox idi. Onu evimizdə olarkən əynimdən çıxartmışdılar. Bu, onun işini biraz da asanlaşdırırdı. Mən artıq yorulmuş taleyimlə bir daha barışmağa hazırlaşırdım. Amma deyəsən, mənim yorulmağım, çırpınmamağım onun həvəsini söndürürdü. Bir də ki, çarpayının dəmir toru boş olduğu üçün orta hissə batırdı. Bu da onun işini çətinləşdirirdi. Bunu hiss edən Vaskanyan məni döşəmənin üstünə atdı. Bu zaman su əvəzinə qan axıdan gözlərim onun cinsiyyət orqanına sataşdı. Bayaqdan üstümdə qızmış dəmir parçası kimi məni narahat edən orqan artıq büzüşmüşdü. Vaskanyan dəliyə dönmüşdü, gözləri qanla dolmuşdu. Kişilik qüruru hesab etdiyi onu məğlub vəziyyətə salmışdı. Yalancı qürur sahibi isə bunu hər hansı bir qürovun qarşısında özünə heç bağışlaya bilmirdi. Stolun üstünə qoyduğu şalvarımdan remenini çıxartdı və dayanmadan məni vurmağa başladı. Mən bunu qələbə hesab edirdim. Timsahın dişləri arasında qurtulmuşdum, amma timsah əlindəki ovu yeyə bilmədiyi üçün çılğınlığından partlayırdı. Erməni dilində nəsə deyir, saçımdan tutaraq sürüyür, bağırırdı. Nə edəcəyini bilmirdi. Sığala ehtiyacı olan uzun saçlarından tutaraq başımı ayaqlarının arasına sıxmağa başladı. Bu, iyrənc və alçaldıcı idi. Dözülməsi mümkün olmayan bir vəziyyət idi. Bu, yazdığım gündəlikdə özümlə baş-başa olmağıma baxmayaraq yaza bilmirəm. Təfsilatı ilə danışa bilmirəm. Oxuduğumuz zaman ağlınıza nə gəlirsə, bilin ki, onlar da mənim başıma gətirilib. Bir şeyi ki, insan özünə belə danışa bilmir, heç pıçıltı ilə də danışmaq mümkün deyil. Bunu sadəcə qışqıraraq, gücün çatdığı qədər ucadan bağıraraq demək mümkündür. Elə hayqırmaq ki, özün öz səsini eşitməyəsən. Mən artıq ölümü gözümün qabağına almışdım. Nə edim ki, o məni öldürsün deyə düşündüyüm anda remenindən çıxaranda tapancasının yerə düşdüyünü xatırladım. Gözüm onu axtardı və tapdı. İndi sadəcə onu tapmaq, götürmək və atəş açmaq qalırdı. Amma necə? Gücüm çatmırdı. Bir də tapanca məndən uzaqda idi. Ağlıma gələn və gücüm çatan yeganə şey var gücümlə onu dişləmək idi. Bütün gücümü yığaraq budundan dişlədim. Elə möhkəm dişlədim ki, it kimi hürdü vicdansız. Başıma vurulan yumruqların heç birini hiss etmir, dişlərimi sıxırdım. Vaskanyan ağrıdan vəngildəyirdi, amma mən dişlərimi aralamaq istəmirdim, çünki məni nə gözlədiyini müəyyənləşdirə bilmirdim. Bu zaman o qulaqlarımdan tutaraq yuxarıya doğru dartdı. Mən də qulaqlarımın ağrısına dözə bilməyib dişlərimi araladım. Sol qulağımın cırıldığını zirzəmiyə aparlanda bildim. Məni divara elə çırpdı ki, başımın divara dəyməsi ilə gözlərimdən ildırım çaxdı. O tez çarpayıya oturdu, qan axan ayağına baxdı. Ermənicə söyür,
Əlini yaranın üstünə sıxırdı. Deyəsən doğrudan da möhkəm dişləmişdim. Onun ağrıdan başının qarışması mənə silahı yerdən götürməyə imkan yaratdı. Silahı götürən kimi ayağa qalxdım, hıçqırırdım. Silahı götürdüyüm üçün bir az da ürəklənmişdim. Silahı onun üstünə tutdum, ayağa qalxmasını tələb etdim. O sanki yarasının ağrısını unutdu, mənə baxaraq güldü. Heç yerindən də qımıldanmadı, amma gülüşündə bir səmimilik hiss etdim. Siz türklərin bu hərəkətinə heyranam dedi. Hansı hərəkətinə? Əsə-əsə soruşdum. Belə qeyrətli olmağınıza başqası olsaydı indi məni vurmuşdu. Amma sən vurmursan, bilirsən niyə? Əslində mən dəqiq bilmirdim niyə öldürmürəm. Buna baxmayaraq o niyə sualını verdim. Deyəsən qarğa kimi tülkünün hiləsinə aldanmışdım. O qədər nifrət etdiyimə baxmayaraq nəsə planlaşdıra, qərar verə bilmirdim. Bu da qadınlara məxsus olan bir hiss idi. Kişilər bu anı çox yaxşı dəyərləndirərdi. Yəqin ki, məndən bacımı istəyəcəksən ya da girovları buraxmağımı. Hə, düz demirəm bəlkə? Düz deyirsən, bacım hardadır deyə düşünmədən cavab verdim. Əslində o mənim adımdan qərar vermişdi. Və ya mənə qərar verməkdə kömək etmişdi. Sən bilirsən ki, sizi qohumlarımızdan niyə ayırdıq? Ona görə ki, bu vəziyyətlərdə istifadə edək. Əgər sən mənə atəş atsan, sən də, bacın da öldürüləcəksiniz. Üstəgəl mənim qanım üçün bəlkə bütün əsirləri də öldürdülər. Əllərim əsirdi. Bunu da o gördürdü. Dediyi sözlər isə məni yenə çıxılmaz vəziyyətə saldı. Gülcahanımın sonuncu dəfə mənə baxışı yadıma düşdü. Həsrət və çarəsiz dolu baxış idi. İndi isə onu qurtarmaq üçün şans var idi. O mənim əlimdə idi. O həmin şans idi ki, ona bütün ömrümü qurban verəcəkdim və onu şanssızlığımın xeyrinə yönəldəcəkdim. Vaskanyanı öldürməklə onu yaşada bilməyəcəkdim. Onu yaşatmalıydım ki, Gülcahan da yaşasın. Vaskanyan birdən yerindən qalxdı. Mən qorxumdan tətiyi çəkdim. Necə çəkdiyimi bilmədim. Axı, mən Gülcahanımın yaşaması üçün hər şeydən keçməyə hazır idim. Fikir o qədər sürətli idi ki, müddətin deyə bilmərəm. Amma tətiyi axıra qədər çəkdiyim zaman kəsiyində çox şey fikirləşdim. Götür qoy etdim. O ölsə də bizim hamımızı öldürəcəklər, ölməsə də, amma silah açılmamışdı. Vaskanyan silahı əlimdən alıb mənə möhkəm bir şillə vurdu. Şillənin zərbəsindən burnumdan qan açıldı. Sürtük, mən sizi tanımıram, sizin necə millət olduğunuza bələd deyiləm. Sən bilirsən mən nə qədər türk qanı içmişəm, elə bilirsən ki, tapancanı sənin yanına hazır qoyacam ki, məni öldürəsən. Onu bil ki, bundan sonra mənim istədiyimi etməsən bacın öləcək. Onun yaşamasını istəyirsənsə, əmirlərimə adam kimi tabi ol, istəklərimi yerinə yetir. Bundan sonra hər axşam bura gələcəksən, məni razı salacaqsan, əgər belə olsa, sənə bacını göstərəcəyəm. Mən küncə yıxılmış için-için ağlayırdım. Tanrı da yadımdan çıxmışdı. Zülmə göz yumduğu üçün üsyan etmək də yadıma düşmürdü. Qadın olaraq Vaskanyanın bütün dediklərinə inanırdım. İnanmasaydım, nə edəcəyimi bilmirdim axı. İnanmağa məhkum idim, inandım. Bununla da illərlə bu həyatı yaşadım, əzablar çəkdim. O gün üçün yaşadım ki, bacımın yaşaması qarşılığında vətən xaini olmağa sövq edildim. O gecə mənliyimi, qürurumu itirdim, ruhum zorlandı. Ramilin göyərçini, atam Sultanın xınalı kəkliyi uçub getdi. Yerində heç nə qalmadı, heç qara daşa da dönmədim. İçimdə olan mənim belə məni tərk etdi. Mən mənsiz qaldım. Vaskanyan hətta mənə demişdi ki, əgər siz intihar etsəniz belə, sizdən ayırdığımız qohumunuzu öldürəcək, bizi qorxutmaq üçün bunu sübut da etdi. Mən qapıdan çıxanda ağlını başına yığ deyə bağırdı. Əskərləri məni zirzəmiyə gətirdi. Səhər bizi həyətə çıxaranda qaçqınlar kəndindən olan 16 yaşlı qız ilə girov düşən Səkinə adlı gəlini aramızda görmədik. Səkinə qədim dayımın əməliyyat olduğu otağa keçmiş, axşamçı mərasimdən sonra özünü bağışlaya bilməyib. Pəncərənin barmaqlığından asmışdı, çünki həmin gecə bütün qadınları harasa aparmışdılar. Vaskanyan bizi qorxutmaq üçün, xüsusən də mənə nümunə göstərmək üçün Səkinənin qızını bizim yanımızda cinsiyyət orqanından vurdu, sonra ikisini də meşəyə atdırdı. 1. Əgər qızlardan kimsə özünü öldürmək istəsə,
Onu əlimizdə olan qohumunu ya da burdakılardan birini öldürəcəyəm. Qaçmağa isə heç cəhd etməyin, deyib mənə xüsusi nəzər yetirdi. Sanki dediklərinin hamısını mənə deyirdi. Beləliklə mən bundan sonra Gülcahan üçün yaşadım. İndi də yaşayıramsa, bu onun üçündür. Bu illər çəkəcək, amma deyəsən sonu olmayacaqdı. Ölümdən qorxduğum üçün Gülcahanı özümə təsəlli etdiyimi də az düşünməmişəm. Amma o hissləri yaşamayan şəxs ölümün o anda ən yaxşı məlhəm olduğunu bir mənalı şəkildə başa düşər.